Mən büdcə tərtibatında iştirak etmiş şəxs olaraq, yəni büdcənin parlament qismində, yəni qəbul qismində bir neçə fəaliyyət göstərdiyim müddətdə bunların xüsusiyyətlərini bir çox içəridən araşdırmışam və görmüşəm. Və bu necə tərtib olur? Büdcə adətən növbəti ilin əsaslı vəsait qoyuluşları yerbəyer olunduqdan sonra Nazirlər Kabinetinin müvafiq qərarı çıxdıqdan həmən gün sabahından başlanılır yeni büdcənin tərtibatı. Yəni bu və digər formada regionlardan belə deyək, o sifarişlər qəbul olunur, ümumiləşdirilir və bir mərkəzi icra hakimiyyət orqanlarına ki, hansı rayonda nə qədər transformator ehtiyac var, hansı rayonda nə qədər avtomobil yolunun çəkilməsinə ehtiyac var və yaxud hansı məktəblərin təmirinə və digərlərinə. Bu qismində, deyək ki, aşağıdan yuxarı büdcənin tərtibatı, deyək, tərtibatı istiqamətində addımlar atılır. Kim, belə deyək ki, daha fərasətlisə hansı rayonun icra başçısı və yaxud hansı rayonun müvafiq olaraq mərkəz icra hakimiyyəti orqanı ilə təmasda olan şəxsləri, deputat mı deyək, digər ictimai fəallar mı deyək, və yaxud o rayonun kütləvi informasiya vasitələri mi deyək, onların büdcəyə təsiri, yəni deyək ki, azacıq da olsa ola bilir. Digər bütün məsələlər, maaş artımları və digərləri hamısı, təbii ki, bu həmin mərkəz icra hakimiyyəti orqanlarının topladığı vəsaitdən və onun necə bölüşdürülməsindən asılı olaraq müxtəlif illərdə dəyişir. İndi biz konkret olan rəqəmlərə keçəcəyik, yəni mən sözü yenə də həmkarıma buraxacam, bir az da o ifadə ediləsin. O baxımdan büdcə parlamenti qəbulu zamanı bizim müşahidə etdiklərimiz olur ki, çox qısa zamanda büdcənin hətta belə bizim komitədən də keçməyi çox qısa zaman kəsimində baş verir. Sonra ümumiləşdirilmiş son illərin təcrübəsi olur ki, bir neçə komitələr birləşib bir daha müzakirə edirlər. Və sonra da plenar iclası da tez bir zamanda qəbul olunur. 10 gün ərzində hökumət vaxt istəyir Milli Məclisin deputatlarından plenar iclası da səsləndirilərinə. Əsas sizin, bizim ictimai fikirdə dırnaqarası fəal adlandırılan deputatların da əksəriyyətinin bu və ya digər formada hansısa rayonda qəbristanlığın çəpərinin düzəltilməsi üçün bəzən elə deputatlar var ki, maaşlarının artırılması ilə bağlı fikirlər səsləndirirlər. Yəni, bunların əksəriyyəti qanunu bilməməkdən, büdcənin necə tərtibat mexanizmlərindən keçməsinin mexanizmini bilməməkdən irəli gəlir. Təbii ki, hökumət üzvləri əsas olaraq Maliyyə Nazirliyinin nümayəndələri daha professional olaraq bu tipli fikirləri belə deyək ki, özlərində qeyd edirlər və büdcəyə səs verilən zaman bunlara açıq-aşkar olaraq belə kimisə xahişini yerinə yetirmək kimi bir ənənə qoyurlar və bununla da büdcə bitir, qəbul olunur və sonradan da büdcə ilə başlayır. Bu amilən sizin təsvir olunan, yəni kütləvi informasiya vasitələrində və yaxud deyək ki, bu və ya digər formada müxtəlif müsahibələrdə büdcənin gördüyümüz başqa ölkələrin nümunələrində yəqin televiziyalardan siz də izləyirsiniz, Türkiyədə, Rusiyada, hətta bilə Rusiyada, digər ölkələrdə büdcənin müzakirəsi zamanı siz də arzu edirdiniz ki, yəqin bizdə də belə müzakirələr olsun. Ancaq professionallıq baxımından Milli Məclisin indiki deputatlarını və bizim zamanımızda da belə idi, çox bir az hissəsi, ola bilər təcrübənin azlığından, ola bilər ki, işlərinin çoxluğundan büdcə necə tərtib olunur, nə cür təqdim olunur və parlamentin rolu büdcənin qəbulunda necədir? Bundan anlayışları azdır, ona görə də parlament müzakirəsi tez bir zamanda bitdiyinə görə vətəndaşlar da həm də istəyirlər ki, bu yəni digər ölkələrdə olduğu kimi burada da bizə belə müzakirə olunsun. Belə uzun-uzadı qəbul olunmaq prosesində vətəndaşda iştirak ediləsin. Bu arzumuz, istəyinizdir. Azərbaycan spesifik coğrafi məkanı və indiki inkişaf perspektivləri olur ki, belə büdcə bugünə günə bizim gözlədiyimizdən artıq deyil.